videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Qarabağ probleminin güc yolu ilə həlli variantı artıq işlənib, hazırlanıb və birmənalı şəkildə masa üzərindədir. Musavat Ermənistan mediyasına istinadən xəbər verir ki, bunu erməni hərbi analitik Apre Armenia mərkəzinin tədqiqatçısı Leonid Nesiyan deyib. Təəssüf ki, reallıqda çox təhlükəli vəziyyət yaranıb. Müdafiə ordusu əslində Ermənistan silahlı qüvvələridir. Tərk silah olunarsa Azərbaycan əskilərinin dərhal oraya daxil olması ehtimalı yüksəkdir və bu şərti yerinə yetirməkdən imtina etdiyi halda Azərbaycanın bu və ya digər səviyyədə hərbi əməliyyat keçirməsi mümkün görünür. Bununla Azərbaycan bölgəyə tam nəzarəti bərgərar edə bilər, deyə o bildirib. Neysinyanın sözlərinə görə Qara Qabda Rus sülh məramallarının nəzarət etdiyi yerlərə müdaxilə variantı artıq işlənib, hazırlanıb və onun həyata keçirilməsinə hazırlaşmaq çox vaxt aparmayacaq. Lakin indiki mərhələdə hərbi ssenarinin həyata keçirilməsinə mane olan bəzi məhdudlaşdırıcı amillər hələ də mövcuddur. Bununla belə bu maneələr zaman keçdikcə zəifləyir, deyə o qeyd edib. Primorsk diyarından, Kamçatka-dan və Sakhal-dan səfərbər edilmiş rusların qohumları Rusiya Müdafiə Nazirliyi eləcə də rayon rəhbərlərinə şikayət ərizəsi ilə müraciət ediblər. Ərizədə bildirilir ki, onların qohumları, yəni 63-cü əlahiddə motivasiyalı briqadanın hərbiçiləri ön cəbhədə döyüşməkdən imtina etdiklərinə görə əvvəlcə bir neçə gün yeməksiz və susuz həbsdə saxlanılıb, sonra isə naməlum istiqamətə aparılıblar. Axaraz xəbər verir ki, bu barədə məlumat yayıyıb. Məlumatə görə, hazırda onlarla əlaqə yoxdur. Sübut kimi əskərlərin yaxınları zilzəmidə bir neçə nəfərin olduğu video yayıblar. Şikayətçilər iddia edirlər ki, komandanlıq səfərbər olanları geri dönməyəcəkləri bir hücum apardacağını vəd edib. Hərbçilərin yaxınlarının sözlərinə görə, əskərlər hərbi hissədə olduqları 10 ay ərzində lazımi hazırlıq keçməyiblər. Ukrayna ilə müharibədə 15 ayda 47 min rus əskəri həlak olub. Azpolitikainfo xəbər verir ki, bu barədə Meduza və Mediazona platformalarının təqdim etdikləri birgə araşdırmada deyilir. Tədqiqat müəllifləri qeyd edirlər ki, bu itkilər Əfqanistanda 10 illik müharibə zamanı Sovet itkilərindən 3 dəfə, Rus qoşunlarının 1994-1996 illərində 1-ci Çeçen kampaniyası zamanı itkilərindən 9 dəfə çoxdur. Jurnalistlər ölüm halları üzrə tədqiqatçı Dmitri Kabakla birlikdə 2022-ci ildən gənc kişilər arasında ölüm hallarının kəskin artdığını göstərən miras hallarının dəyestrini və Rostat məlumatlarını təhlil ediblər. Araştırmada deyilir ki, 2022-ci ildə müharibə ölümləri bir hesablama metoduna görə 24 min, digərinə görə isə 25 min olub. Beləliklə, 2023-cü il mayın 27-də, yəni Ukrayna əks hücum başlamazdan əvvəl Rusiya tərəfində ölənlərin ümumi sayı 47 min nəfər olub, tədqiqat müəllifləri deyirlər. 95% ehtimalla bu rəqəm 40-55 min arasındadır. Ağır yaralı, xidmətə yarasız olan əskərləri nəzərə alsaq, onların ümumi sayı ən azı 125 min nəfər ola bilər. Bu hesablamaya itkin düşənlər qismən daxildir, lakin əsirlikdə olan ruslar daxil deyil. Bütün rus xidməti və media zona Ukraynaya qarşı müharibədə ölen Rusiya hərbiçilərinin sayını hesablayır. 7 iyul 2023-cü il tarixinə siyahıda 27400 nəfər hərbiçinin adı var idi itkilərin real rəqəmi ən azı 2 dəfə çox ola bilər. Beləliklə, ölənlərin sayı ən mühafizəkar hesablamaya görə 55 min nəfər ola bilər. Ermənistan silahlı qüvvələrinin Azərbaycan ərazisindən çıxarılması müharibə bitdikdən sonra ortaya çıxan məsələ deyil. Bu, atətin keçmiş Minsk qrupu dövründə Azərbaycanın tələblərindən biri idi və 10 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanatda da öz əksini tapıb. Az Politika İnfo xəbər verir ki, politoloq Fərhad Məmmədov bunu Qarabağ ətrafında cərəyan edən hadisələri şərh edərkən bildirib. Ekspert xatırladır ki, 10 Noyabr bəyanatının mətnində məhz erməni silahlı qüvvələri qeyd olunur, yəni Azərbaycan ərazisində silahlı ermənilər olmamalıdır. Politoloq vurğulayır ki, Laçın yolunun giriş-çıxışında nəzarət buraxılış məntəqəsi quraşdırıldıqdan sonra Qarabağ ermənilərinin silahsızlaşdırılmaması sülh müqaviləsinə əsas maneədir. Azərbaycan haqlı olaraq Qarabağdakı silahlı Ermənliləri Ermənistan silahlı qüvvələrinin tərkib hissəsi hesab etdiyi üçün İrəvandan demilitarizasiya tələb edir. Çünki ən azı Ermənistan vətəndaşlarının Qarabağ ərazisində xidmət haqqını İrəvan ödəyir. Əf Məmmədov bildirir ki, Rusiya sülh məramallarından bölgənin demilitarizasiyasını tələb etməyin mənası yoxdur. Rusiya bunun əvəzində Azərbaycandan mandat istəyir, amma buna ehtiyac yoxdur. Təhlilçi daha sonra bölgənin silahsızlaşdırılmasının həll yollarını təklif edir. Ermənistan hökuməti Ermənistanın özündə qeydiyyatda olan vətəndaşlarını, sözdə könüllülər, müqabiləli xidmət edənlər ağır silahlarla birlikdə Qarabağdan geri qaytarır. Qarabağ ermənilərinin əlində müəyyən miqdarda silah qalır. Yaxud Ermənistan hökuməti geosiyasi dəyişikliklər ərəfəsində öz yalanlarına sadiq qalaraq sülh danışıqlarını dayandırmaq üçün Azərbaycanın zərbələrini gözləyir. Amma Ermənistanın gözlədiyi geosiyasi dəyişikliklər artıq baş verib. Erdoğan seçkilərdə qalib gəldi, Ukraynadakı müharibə Prigojinin isyanını gətirib çıxardı və bu isyan hələ tamamlanmayıb. İran Azərbaycanla normallaşmaya doğru gedir. Fakt yoxdur, amma tendensiya var. Regional layihələrin genişlənmə potensialı var, amma orada Ermənistan yoxdur və heç kim Ermənistanın iştirakını tələb etmir. Göründüyü kimi, heç bir dəyişiklik Ermənistanın mövqeyini gücləndirmir. İndi isə qarşıda gözlənilən proseslərə baxaq. 2024-cü ildə Abaşia seçkiləri, 2024-cü ildə Rusiyada seçkilər, Ukrayna-Rusiya cəbhəsindəki vəziyyətdir. Şarl Nişelin 2-ci müddətinin 2024-cü il noyabrın sonunda başa çatması, Avropa İttifaqının Avr-Mərkəz Asiya-dan malların Azərbaycan və Gürcüstan vasitəsilə daşınması ilə bağlı qərar qəbul etməsi. Yəni möcüzədən başqa bir şey gözləmək qalır. F. Məmmədov vurğulayıb ki, Laçın şəhəri ətrafında baş vermiş hadisələrin təkrarı baş verə bilər. Bir gün ərzində endirilən zərbələr Erməni silahlı qüvvələrinin bölgədən çıxarılmasına gətirib çıxarar. Sonuncu variant odur ki, bir neçə gün ərzində silah anbarlarına, ağır artilleriyaya və hərbi infrastrukturə zərbələr endirilir. Nəticədə minə qədər silahlı Erməni məhv olur, o qeyd edib. Qarabağın demilitarizasiyası Azərbaycan üçün nə deməkdir? Politoloq bu suala cavabında bildirib ki, Qarabağda Ermənistan silahlı qüvvələrinin qalıqları Azərbaycan silahlı qüvvələri üçün o qədər də böyük problem deyil, lakin bu Ermənistanla sülh müqaviləsinin bağlanmasına, Qarabağ Ermənilərinin Azərbaycana də inteqrasiyası prosesinə və onların təhlükəsizliyinin təmin edilməsinə, hətta belə Qarabağa qayıdacaq dinç əhali üçün böyük maneədir. Onun sözlərinə görə Qarabağın demilitarizasiyası bu səbəbdən Bakının gündəmindəki ən mühüm komponentdir. Danışıqlar o həddə çatıb ki, hamı hər şeyi bilir. gündəlikdəki bütün mövzular müzakirə olunub və aradan qaldırılmalı olan maneələr aydındır. Mövzunun ciddiliyini və qərarların qəbulunun aktuallığını nümayiş etdirmək üçün Brüssel-dəki görüşdən əvvəl mövzuların vacibliyini göstərmək mümkündür. O da ola bilər ki, Brüssel-də bu mövzu tam şəkildə qoyulsun, qam tökülmədən həll yolu üçün şans verilsin. Kitanil Ermənistan çağırışçıların Qara Qabağdan geri çəkilməsi üçün 20 gün vaxt istəmişdi. İndi Brüssel görüşündən sonra Ermənistanda qərar qəbul olunmasa, o zaman baş verənlər yəqin hava şəraitindən asılı olacaq. Fərhad Məmmədov vurğulayıb